Sangasal'dan cettiğiz Aksu'ya yedirdik. Döndük yoldan Kuruntaba yoluna, Kese yoluna gelirdik. Maşın kızdırdı sakladık. Bir kamaz geldi sakladı. Kamaz sakladı. Bir 5 dakika düştü. Ben de maşına yakınlaşında geldi. Kamazına, gazeline kabak kabaka vurdu. Vurdu gazel kamaz çekti kırağa. Biz de düştük yere 3 nefer içinde. Düştük yere yakınlaştık arkadaş. Ne olur ne mesela o vakti baktık maşının birinin arkasını kestiler, kabağını kestiler. Hangi maşını? Bir tane de ak topaş 07'di. Töküldüler şimdi herasının elinde bir lomu daha göz kabağında dışarıdadılar. Hamsi ne güne sağlıklar. Sebebi neydi? Yakınlaş ne sebebi hiç ne demirler. Öyle deyir bulardı. Şimdi ne sebebi desinler göre. Bizim günahımız neydi? Niye bir şey olara? Nesi nefer hasaret oldu? İki nefer. Sen hasaret almışsan yani hansı cür nece oldu hasaret? Hasaret almağım budur. Maşından düştüm ben yere üçümüzde. Yakınlaştım topaşa. Dedim kardeş ne olur ne mesele? Maşını sürdü üstüme. Bu da göz kabağında. Şık ne cünet. Şu gözümü atmışsın derenin içine. Belime çıkmasın. Bu yakınlaşmışsınız. Kastaya takdir edersiniz. Yani ne sebebi? Bize öyle bildirdi. Bu ne sebebi? Doğru. Zahmet ben hastaya ilk bir yardım gösterdim. Bunları hastaya sonra at familyasının gediyatını almak için girdim polislerin yanına. Tabii ki orada onların yanındaydım. Oradan sonra qeydiyyatımı aldım, geldim, xəstə dedi ki, sən pul almışsan. Mən de dedi, əsəbi vəziyyətini fərqlədim, mən dedi, səhv elədim. Mən dedi, elə bir səhv elədim, gəl elə deməyədim. Ancaq onu dedim, söz dedim, öz günahımı çəkdim, ömrüm boyu çəkdim ki, mən bir kömək saldı, əzilmiş bir insana, elə söz dedim. Onlar onu pis vəziyyətə qoymuşlar, mən olsun ürəyinə dəydim. Ona gərək deməyədim, o mənə nəsə desəydi də, mən gərək udmalıydım. Vəziyyətiniz vəziyyəti. İlkin baxdı oxurarkən. Mən ilkin tibbi yardım elədim. Ağrı kəsi sakitləşdiricilər elədim. Deməli, ölmədi. Təpə nahiyyəsində çox sayılı kəsilmiş, deşilmiş yarası. Bağırov, Qulu, Təvəkkülovu 38 yaşında. Bunda da Qar Qaşüstü nahiyyəsinin və Qaşüstü nahiyyəsinin kəsilmiş, deşilmiş yarası. Alın nahiyyəsinin, alının sol tərəfinin deməli, deşilmiş yarası. Onu da ilkin yardım olundu, ağrı kəsi sakitləşdiricilər olundu. Müvafiq tibbi yardım göstərdi, birinizdə olduğu kimi. Sonra xəstəni gətirdik, xəstəxanaya.